Ümumilikdə səhv etmirəmsə, 35-ə yaxın əməkdaşlıq istiqamətləri mövcuddur Türk Dövlətləri Təşkilatı daxilində üzv ölkələr arasında. Və belə olan təqdirdə təhlükəsizlik, müdafiə hər bir ölkənin əsas vəzifələrindən biridir. Məsəl üçün, yalnız 2025-ci ildə Türkiyə Respublikası ərazisində 18 ikitərəfli Azərbaycana və çoxtərəfli təlimlərdə Azərbaycan hərbçiləri iştirak ediblər. Azərbaycan ərazisində 4 hərbi təlimdə Türkiyə hərbçiləri iştirak ediblər. 2 təlim Qazaxstanda olmaqla, 2 təlim Özbəkistanda olmaqla ötən il Azərbaycan hərbçiləri iştirak ediblər. Yəni, bizim müxtəlif Türk dövlətləri təşkilatının üzv olan ölkələrlə bu sahədə çox sıx əməkdaşlığımız mövcuddur və hesab edirəm ki, belə bir təlimlərin Azərbaycanda keçirilməsi ümumilikdə bütün dövlətlərin maraqlarına cavab verəcək. Eyni zamanda biz bilirik ki, belə bir praktika var ki, həmin təlimlərdə digər ölkə, Türk dövlətlərinə üzv olmayan ölkələrin də hərbçiləri dəvət oluna bilərlər. Həm iştirakçı qismində, həm müşahidəçi qismində belə praktika mövcuddur. Hesab edirik ki, yəni tam açıq və şəffaf şəkildə müdafiə potensialının artırılması, sülh və əmin-amanlığa xidmət edən bir təşəbbüsdür.